Çocuklar, ikinci yarıda, ilk yarıda dahil olmak üzere bu oyunda ilk son üç oyunda göstermiş olduğunuz unutmak unutmak çok inanın bana önemli. Ama sizin zahmetleriniz açısından çok önemli puanlar aldık. Hadi! Hadi! Bu oyuna qələbə üçün çıxmışdıq. Şükürlər olsun ki, qələbə də qazandıq. Müəllimlərin tapşırıqlarını yerinə yetirdik. Neftçi ilə həmişə çətin oyunlarımız olur. Şükür olsun ki, qələbə qazandıq. 26-sında bizim axırıncı məşqimizdə burada gəlirik. Növbət edəcəyiz, danışaq sizə deyəcəyiz. Nəzər görüşürük. Bu oyunu udmağımıza çox sevinirəm. Bu çətin komanda qol vurmağa çox sevindim. Bu gün çox maraqlı oyun getdim. Bu gün oyunumuzu tutmağa çox şadım. Bu gün Neftçi ilə oynadıq və qələbə qazandı. Müəllimlərimizin tapşırığı ilə də uşaqların da köməkliyinə uddu və qələbə qazanmamızı çox sevindik. Çox zor maçlar oynadık. Demək ki biz istədiyimiz zaman biz sizlər istədiyiniz zaman sizin qarşınızda heç bir tane komanda duramaz. Sizdən Ayşe. Özünüzə diqqət edin. Bütün oyunları böyle istekli oynarsak biz buranın kulübün yüz akı olacağız şu anda. Hepinizi tebrik ederim.